Avtomobilin gizli saxlanıc yerlərində dərman vasitələri aşkar edilib. Qırmızı körpü gömrük postunda Gürcüstandan Azərbaycana gələn Mercedes markalı nəqliyyat vasitəsi saxlanılıb və gömrük baxışı keçirilib. Baxışdan öncə vətəndaş üzərində və idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilmiş hər hansı predmetin olmadığını bildirib. Lakin yoxlama nəticəsində nəqliyyat vasitəsinin sağ və sol yan karnizlərinin içində üzərində Etambutol yazısı olan hər birində 10 ədəd olmaqla 566 konvolyut və üzərində Karipazim yazısı olan 2 ədəd şüşə flakon dərman vasitələri aşkarlanıb, faktla bağlı araşdırma aparılır.